Salam, sabahınız xeyir. Bir daha biz sizi Astana'dan, Qazaxıstanın paytaxtından salamlayırıq. Bilirsiniz ki, bu iki gün ərzində Astana iki böyük möhtəbər tədbirə ev sahibliyi edir. Bugün isə Qazaxıstan paytaxtında MDB Dövlət Başçıları Şurasının növbəti iclası keçirilir. Növbəti zirvə toplantısı keçirilirlər. Zirvə toplantısı çərçivəsində dövlət başçılarının həm məhdud, həm də geniş tərkibdə nümayəndə heyətlərinin iştirakı ilə iclasının keçirilməsi planlaşdırılır. Eyni zamanda müəyyən sənədlərin imzalanması da gözlənilir. Bildiyiniz kimi, Azərbaycan Respublikası digər beynəlxalq təşkilatlar olduğu kimi MDB çərçivəsində də əməkdaşlığa çox böyük önəm verir. Xarici siyasətimizdə bu əməkdaşlıq xüsusi yer tutur. Aydın məsələdir ki, Sovet İttifaqı dağılandan sonra keçmiş müttəfiq respublikalar arasında əlaqələrin bir qismi pozuldu, bir qismi isə tamamilə qırıldı. İndi bu əlaqələri bərpa eləmək, bu əlaqələri yenidən inkişaf etdirmək üçün bu müstəqillik dövründə ölkələrin demək olar ki, hamısı müəyyən qədər səylər göstərdi. Bəzi əlaqələr indi sürətli inkişaf edir. Azərbaycanın uğurlu xarici siyasəti nəticəsində demək olar ki, bütün ölkələrlə bizim münasibətlərimiz yüksək səviyyədədir. Bildiyiniz kimi, dünən Qazaxıstan prezidenti Kasım Jomart Tokayevlə görüşdə də Qazaxıstan prezidenti Azərbaycanın Qazaxıstanın müttəfiqi strateji tərəfdaşlığı adlandırdı. Bu da aydın məsələdir ki, hər iki ölkə arasında münasibətlərin yüksək səviyyədə olduğundan Azərbaycanın məhz region, tək regionda deyil, beynəlxalq miqyasda böyük nüfuzə malik olmasından deyir. Biz indi olduğumuz məkan tədbirlə bağlı yaradılan mətbuat mərkəzidir. Bu mətbuat mərkəzində gördüyünüz kimi jurnalistlərin sayı da çoxdur. Bugünkü tədbirdə iştirak edən dövlət, 9 dövlətin mətbuat nümayəndələrindən başqa xarici ölkələrin də mətbuat orqanları, kütləvi informasiya vasitələrinin nümayəndələri burada iştirak edir. Tədbirə maraq çoxdur. Baş verən hadisələr tək MDB məkanında yox, ümumiyyətlə dünyada baş verən hadisələrin məhz dövlət başçıları arasında necə müzakirə olunacağına çox böyük maraq var. Biz bu tədbirlə bağlı əlavə məlumatı sizə növbəti buraxılışlarda çatdırmağa çalışacağıq.